başlayır vulkan püskürməyə. Buna görə. Gələcək. Kimdir müqəssir? Azərbaycanın Merlin Manrosu. Elitlər Cəmilə. Tor biznesi olmasa nədən danışarsınız? Keçmişə qayıdan gələcəyi olmaz. Çox danışmasaydın mən buraya gətirib qoyardım. Yəni hamı bilir mən 60 yaşımı qeyd elədim. Mən anadoluma qaçıram. Qabırğadan dünyaya gələn insan danışma. Qabırğasız yaşaya bilməyən insan sən də danışma. İynə vurmuşdular həkim düz eləməmiş. Nağılbazla sevgili ol. Gecə bilirəm mən. Əla, əla. Ay, ay. Öyrə, öyrə. Bəs dinində çıxıb gedəcəm evdən.